2021-ci ildə bizi nə gözləyir? Yeni dövrə xoş gəldiniz. Az miqdarda bahalaşmalar ola bilər. Siz özünüzü ən gözəl şeyə layiq olduğunuzu düşünməlisiniz. Nənəmin motalı haqqı, nənəmin nehrəsi haqqı, kömək eləmi? Siz özünüzü aldadın, həyat başqadır. Sanki bazarda kartof satırlar. Burada mərkəzləşmiş mənəm. Köynəyinə bağışla mənə, şalvarına baxıb qiymət veririr. Məncə bu acizlik. Yazırsınız, yaradırsınız, Allah sizə belə bir potensial verib. Nəyim var o istəyir, Allah biraz istedad verir. Da ağıl da ki, yoxdur. O göstərdiklər hamısı şoudur. Özün göstərməkdir bunlar. Gülməlidir adamların planları. Heç nə olmayacaq, heç nə alınmayacaq. Sizdə gözə görünməyən divarlar o qədərdir. Mən sizin kimi düşünsəm, sabah gələk gedən binadan atam özümü. Geçmişlə gələcəyin arasında çoxlu-çoxlu problemdə durmuşuq. Elə 2020-də belə gözüm, belə səsli küyüdür, bax belə.